arasında onun öz portreti. Musiqiçilər, Köhnə Bakı, Buzovnada Qonaqlıq və başqa əsərləri ilə rastlaşdıq. Hamının gözü bu əsərlərdə idi. Ancaq mən gözümü Toğrulun gözlərindən çəkə bilmirdim. Toğrulun gözləri müxtəlif nöqtələrdən müxtəlif cür görünürdü. Məncə, onun əsərlərindəki əlvanlığa səbəb də elə budur. Heç kəs üçün sir deyil ki, Toğrul Nərimanbəyovu musiqi ilə xüsusi münasibətlər bağlayır. Rəssam gözəl oxuyur, özü də kifayət qədər peşəkarcasına, halbuki heç bir xüsusi təhsili yoxdur. Sadəcə səs də bir Allah vergisidir. Deyirlər, talantlı insan hər şeydə talantlıdır. Toğrul müəllimin öz etirafına görə də o, rəssam olmasaydı mütləq müğənni olardı. Rəssamın ən çox sevdiyi musiqi də İtalyan ariyaları və ulu muğamımızdır. Üçün nə qədər qəribə səslənsə də, rəssamın etirafına görə bugün sənətdə onu ən çox düşündürən məhz budur. Buna görə də yaşamağa dəyər. Bu gözleri sen de kalmaz.